Hamza salam dostlar, mən Sunan Əhmədov, kanalıma ve videoma hoş gelmişsiniz, hoş gördük her birinizi. Yine güzel bir günle videomuza başlayırıq. Dostlar, bugün çörek pişirəcəyik, çörəyin yanında mamam cüzlü qalet hazırlayır. Dostlar, biz 3 porsiya hazırlayırıq. 3 porsiyayı 9 stəkan unla 3 paçka yağı omac eləyirik. Dostlar, qaletin tarifini açıqlamaya tam yazacağım. Oradan da baxa bilərsiniz. Dostlar, hamırına bir başka da vanil koyuruz. Dostlar, bu qaleti daimin toy hazırlığında hazırlamışdıq. Çox izləyicimiz yorumlarda yazmışdı ki, xoşumuza gəldi. Tarifini deyə bilərsinizmi, öydə də hazırlayın. Dəqiq bilək tarifi nə tərzi. İndi həm sizin üçün, həm də özümüz üçün qaleti hazırlayırıq. Bu videomuzda tarifi həm deyəcəm, həm də açıqlamaya yazacağım. Oradan da oxuya bilərsiniz. Dostlar, omacımız hazırdır. 9 stəkan unla 3 paçka yağı omac etdik.
Dostlar, 3 stəkan qatığa 2 qaşıq soda qoyuruq. Dostlar, indi omacdan xamır hazırlayırıq. 3 yumurta. 3 qatığımızı qoyuruq. Bir çimdikdə duz. Dostlar, hamurumuz da hazırdır. Dostlar, burada da fırınımız yanır. Dostlar, indi mamam sözü çəkir. Dostlar, 5 stəkan pesoqa 5 stəkan da cöz qoyacaq. Dostlar, pesoqumuza da bir paket vanil qoyduq. Dostlar, indi qaletimizi hazırlamağa başlayırıq.
Dostlar, bizim hazırladığımız hamurdan 4 kündə oldu.
Dostlar, bu da son kündəmizdir. Dostlar, indi nənəm fırınımızın közünü çəkir. Fırından közünü çəkdi, indi fırından içini silir. Dostlar, hər zaman olduğu kimi yenə birinci lavaşı hazırlayırıq.
Dostlar, lavaşı pişirdik. İndi somut çörəyini pişiririk. Vay ya. Dostlar, fırın közündən də samvarımızı qalayaq, bir yaxşı çay içək. Dostlar, çörəklərimiz də pişib hazırdır. Dostlar, gördüyünüz kimi qaletlərimiz də pişib, çox gözəl, dadlı, ləzzətli istədiyimiz kimi alındı. Dostlar, siz də göz haqqınızı halal eləyin. Bugünlük bu qədər. Videomuza like atıb kanalımıza abunə olmağı unutmayın. Sağ olun, salamat qalın.